Dövlətləri Təşkilatının baş katibi Kubanıçbek Ömür Aliyev, Azərbaycan Prezidenti İlham Əliyevi 28 may Müstəqillik Günü münasibətilə təbrik edib. Təbrikdə deyilir: sizi 28 may Müstəqillik Günü və Müqəddəs Qurban Bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Azərbaycan xalqının müsəlman aləmində ilk demokratik respublikanı yaratması bütün Türk dünyasının fəxridir. Ötən ilin oktyabrında Qəbələdə Türk Dövlətləri Təşkilatının regional sülh və təhlükəsizlik mövzusunda keçirilən 12-ci zirvə görüşü ilə başlayan Azərbaycanın sədrliyi dövründə təşkilatımızın nüfuzu qlobal miqyasda daha da artmış, çoxşaxəli əməkdaşlığımız keyfiyyətcə yeni müstəviyə qədəm qoymuşdur. Türk Dövlətləri Təşkilatının gücləndirilməsinə və dünya arenasında nüfuzunun artırılmasına verdiyiniz töhfələrə görə sizə dərin təşəkkürümü bildirirəm. Əminəm ki, sizin rəhbərliyinizlə yüksələn xəttlə inkişaf edən Azərbaycan Respublikası daha da güclənəcək. Zat aliləri fürsətdən istifadə edərək sizə dərin ehtiramımı bildirir, Azərbaycan xalqının rifahı naminə ali dövləti fəaliyyətinizdə yeni uğurlar arzulayıram. Münaqişədən zərər görmüş ərazilərin yenidən qurulması və insanların doğma yurdlarına təhlükəsiz qayıdışdan təmin olunması üçün humanitar mina təmizləmə fəaliyyəti əsas şərtlərdən biridir. Azərbaycan pavilyonunda keçirilən tədbirdə yerli və beynəlxalq ekspertlər mina təhlükəsinin aradan qaldırılması və təhlükəsiz torpaq sahəsinin formalaşdırılması mövzularını müzakirə ediblər. Tədbirdə ANAMA İdarə Heyətinin sədri Vüqar Süleymanov humanitar mina təmizləmənin regionun bərpası və icmaların normal həyata dönüşü üçün mühüm rol oynadığını vurğulayıb. 2020-ci il noyabr ayından etibarən 270 mindən çox hektar ərazi minalardan və partlamamış hərbi sursatlardan təmizlənib. Bu müddətdə 250 mindən artıq mina və partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Bu fikirləri ANAMA-nın İdarə Heyətinin sədri Vüqar Süleymanov VUF-13 çərçivəsində münaqişədən sonraki şəhər yenidən qurması, humanitar mina təmizləmənin həlledici rolu mövzusunda keçirilən tədbirdə deyib. O bildirib ki, Azərbaycanda biz dünyanın ən böyük mina çirklənməsi problemlərindən biri ilə üz-üzəyik. Milli hesablamalara əsasən, İşğal nəticəsində təxminən 11.667 kvadrat kilometr ərazi mina və partlamamış hərbi sursatlarla çirkləndirilib. Azad edilmiş ərazilərdə 1 milyondan çox mina qalmaqdadır və bu da bərpa və yenidən qurma işləri qarşısında ciddi maneələr yaradır. Kəndlərimiz, şəhərlərimiz bərpa olunur, məcburi köçkünlərimiz doğma yurt yuvalarına qayıdırlar. Sözsüz ki, bu fəaliyyətində əvvəlində təmizləmə fəaliyyəti, mina təmizləmə fəaliyyəti durur. 2020-ci ilin noyabr ayından o günə qədər 272 min hektardan çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir və bu təmizləmə əməliyyatları nəticəsində 252 mindən çox mina və müharibənin partlayıcı qalıqları aşkar edilərək zərərsizləşdirilmişdir. Bu geniş miqyaslı çirklənmənin insanlara təsiri də olduqca ağırdır. Münaqişənin başa çatmasından sonra 425 nəfər mina və partlayıcı sursatların qurbanı olub. Bu fakt göstərir ki, aktiv hərbi əməliyyatlar bitsə də mülki əhali üçün təhlükə davam edir. Mina təmizləmə və tikinti işlərinin paralel aparılması nəticəsində 8 şəhər və 33 kənddə geniş miqyaslı quruculuq işləri davam edir. VUF-13-ün sonuncu günü, mayın 22-sində də bir sıra mühüm tədbirlər keçirildi. Mayın 17-sindən başlayaraq VUF-13 çərçivəsində keçirilən müxtəlif tədbirlər, panel sessiyaları, təcrübə mübadilələri, təqdimatlarla bağlı yekun müzakirələr aparıldı. Azərbaycanda Avropa İttifaqının səfiriyəm. Mən Azərbaycanda mina təmizləmə ilə bağlı paneldə iştirak edirdim. Bu məsələ Azərbaycan üçün, eyni zamanda Avropa İttifaqı üçün də çox önəmlidir. Avropa İttifaqı ən böyük donordur. Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası çərçivəsində strateji ekoloji qiymətləndirmə şəhər planlaşdırmasında iqlim hədəflərinə nail olmaq üçün vasitə kimi adlı tədbir keçirilib. Tədbirdə çıxış edən Ekologiya və Təbii Sərvətlər naziri Rəşad İsmailov bildirib ki, bugün dünyada, o cümlədən Şərqi Avropa və Cənubi Qafqaz regionunda strateji ekoloji qiymətləndirmənin tətbiqinə maraq artmaqdadır. Azərbaycanda bu istiqamətdə xüsusilə şəhərsalma sahəsində geniş təcrübə formalaşıb. Birləşmiş Millətlər Təşkilatının Avropa üzrə İqtisadi Komissiyası bu alətin qlobal təşviqində mühüm rol oynayır və bu istiqamətdə ölkəmizlə birgə uğurlu fəaliyyət mövcuddur.
Azərbaycan beynəlxalq və regional səviyyədə ətraf mühit üzrə əməkdaşlığa ciddi töhfələr verib. Ölkəmiz ətraf mühitin mühafizəsi sahəsində fəaliyyət göstərən BMT-nin bütün əsas təsisatları ilə ikitərəfli və çoxtərəfli formatlarda əməkdaşlıq edir. Hazırda Azərbaycan 20-dən çox beynəlxalq ekoloji konvensiya və protokollara qoşulub. I am happy about what has happened here in Baku. Bakıdan çox məmnunam. Burada olduqca heyrətamiz təşkilatçılıqla rastlaşdıq və bunları öz ölkəmizə apararaq şəhərlərimizi inkişaf etdirmək üçün eyni təşəbbüs ideyalarını tətbiq etməyə çalışacağıq. Azərbaycandakı insanları da çox bəyəndim. Siz mehriban və gözəl insanlarsınız. Tarixi şəhərlərdə rəqəmsal transformasiya və ağıllı irs mövzusunda keçirilən panel müzakirəsində içəri şəhərin qorunması və müasir texnologiyaların tətbiqi məsələləri müzakirə olunur. Tədbirdə Memarlar İttifaqı və İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qoruğu İdarəsinin nümayəndələri çıxış edirlər. Tarixi şəhərlərdə rəqəmsal transformasiya, ağıllı irs, məlumatlara əsaslanan idarə etmə və inklüziv şəhər gələcəyi mövzusunda keçirilən tədbirdə rəqəmsal texnologiyaların tarixi şəhərlərin idarə olunmasına töhfələri müzakirə edilib. Tədbir irs qurumlarını, şəhərsalma üzrə ekspertləri və akademik nümayəndələri bir araya gətirərək rəqəmsal transformasiyanın tarixi şəhərlərin idarə olunmasında roluna dair fikir mübadiləsi aparmaq məqsəd daşıyıb. Müzakirələr zamanı bildirilib ki, sessiya ağıllı irs idarəçiliyi, turizm axınlarının tənzimlənməsi, nəqliyyat və mobilliyin optimallaşdırılması, mülkiyyət idarəçiliyi və məlumatlara əsaslanan şəhərsalma qərarlarının qəbulu kimi istiqamətləri əhatə edir. Qeyd olunub ki, İçəri şəhər Şuşa və Şəki nümunələri əsasında mədəni irsin, turizmin, yaşayış mühitinin və şəhər xidmətlərinin kəsişdiyi tarixi şəhər məkanlarının idarə olunmasına dair praktik yanaşmalar təqdim olunub. BMT-nin Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyasının yekun mətbuat konfransı keçirilib. Konfransda BMT-nin məskunlaşma proqramının icraçı direktoru Ana Claudia Rosbach, Azərbaycan Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri və bu fon üçün milli koordinatoru Anar Quliyev, BMT baş katibinin müavini xanım Amina Muhammedi, Meksikanın Azərbaycandakı səfiri Maria Victoria Romeo Caballero iştirak ediblər. From the beautiful kingdom of Eswatini, Azərbaycana səfərimdən, burada qazandığım təcrübələrdən və vətənə aparacağım xatirələrdən çox zövq aldım. WUF-13 artıq yekunlaşır və 6 gün ərzində Bakı qlobal müzakirələrin mərkəzinə çevrildi. Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyasının rəsmi bağlanış mərasimi keçirilib. Mərasimdə BMT-nin məskunlaşma proqramının icraçı direktoru Ana Claudia Rosbach, Azərbaycan Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri və bu fon üçün milli koordinatoru Anar Quliyev, BMT baş katibinin müavini xanım Amina Muhammedi və digər rəsmi şəxslər, müxtəlif təşkilatların nümayəndələri iştirak ediblər. Mərasimdə çıxış edən BMT baş katibinin müavini Amina Muhammedi bu fon üçün yüksək səviyyədə keçirilməsinə görə Azərbaycan hökumətinə və xalqına təşəkkür edib. O bildirib ki, Qarabağ və digər ərazilərdə aparılan yenidən qurma işləri, icmaların reinteqrasiyası, infrastrukturun və sülhün bərpası həmin ərazilərin sosial həmrəylik, mədəni inkişaf və iqtisadi artım mərkəzlərinə çevrilməsinə xidmət edir. Sonra çıxış edən bu fon üçün milli koordinatoru, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri Anar Quliyev bu fon üçün uğurlu təşkili prosesində sıx əməkdaşlığa və göstərilən fasiləsiz dəstəyə görə UN Habitat komandasına xüsusi təşəkkürünü bildirib. Bu güclü tərəfdaşlıq sayəsində bu fon 3 dialoqu və davamlı gələcəyə olan ortaq öhdəliyimizi əks etdirən bir platformaya çevrildi. Bu fon 3 Azərbaycan Əməliyyat Şirkətinin fədakar komandasına xüsusi təşəkkürünü bildirən milli koordinator deyib, sizin müstəsna fədakarlığınız və yorulmaz səyləriniz sayəsində missiyamızı nailiyyətə çevirdiniz və bu fövqəladə miqyaslı, rəngarəng və əhəmiyyətli sessiyanın qüsursuz şəkildə həyata keçirilməsini təmin etdiniz. Mərasimdə daha sonra çıxış edən BMT-nin məskunlaşma proqramının icraçı direktoru Ana Claudia Rosbach bildirib ki, bu fon 3-də rekord sayda iştirakçı 57 min nəfər qeydə alınıb. Bakıda 176 ölkədən 57 min nəfər, o cümlədən onlayn qoşulan 3 mindən çox iştirakçı güclü və vahid siqnal göndərdi. Mayın 17-sində başlamış bu fon 3
bugün başa çatıb. WUFON 3 Bakıda keçirilən dünyanın ən nüfuzlu şəhərsalma tədbiridir. BMT-nin məskunlaşma proqramı tərəfindən təşkil olunan forum hər kəs üçün yaşayış yerləri, təhlükəsiz və dayanıqlı şəhərlər və yaşayış məskənləri mövzusuna həsr olunub. BMT-nin məskunlaşma proqramının Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası 17-22 may tarixlərində Bakı şəhərində keçirilib. WUFON 4-ə ev sahibliyi edəcək şəhərə rəmzi estafet təqdim olunub. WUFA sədrlik Azərbaycandan Meksikaya təhvil verilib. Sədrliyin Azərbaycandan Meksikaya təhvil verilməsi bugün Bakı şəhərində keçirilən WUFON üçün rəsmi bağlanış mərasimi çərçivəsində baş tutub. Günün sonunda isə WUFON 3 bayrağının endirilməsi mərasimi təşkil edilib. WUFON 3-də qlobal mənzil böhranı, təhlükəsiz və inklüziv şəhərlərin qurulması, iqlim dəyişikliklərinə davamlılıq, süni intellektin şəhər idarəçiliyində tətbiqi, yaşıl urbanizasiya və sosial bərabərlik məsələləri geniş şəkildə müzakirə olunur. Esmira Turan, Mətanət Əliyeva, Ayan Hüseynli, Oqtay Rəhməqoğlu, Sahib Səfərov, TV1. İşğaldan azad edilmiş ərazilərə böyük qayıdış davam etdirilir. Bugün Xocavənd şəhərinə 17 ailə olmaqla 65 nəfər yola salınıb. Köç edənlər Respublikanın müxtəlif yerlərində, əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdir. Doğma yurda qayıdan sakinlər hərtərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya təşəkkür ediblər. Aşqabad şəhərində işgüzar səfərdə olan Azərbaycanın baş naziri Əli Əsədov bugün Türkmənistan prezidenti Sərdar Berdiməhəmmədov ilə görüşüb. Əli Əsədov Azərbaycan prezidenti İlham Əliyevin salamlarını Türkmənistanın dövlət başçısına çatdırıb. Sərdar Berdiməhəmmədov prezident İlham Əliyevin salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarını Azərbaycanın dövlət başçısına çatdırmağı xahiş edib. Görüş zamanı Azərbaycanla Türkmənistan arasında qarşılıqlı etimada əsaslanan siyasi dialoqun dinamik inkişaf etdiyi vurğulanıb. İki tərəfli əməkdaşlığın müxtəlif istiqamətlər üzrə genişləndirilməsi imkanları müzakirə olunur. Mayın 21-də Heydər Əliyev Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva və Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası çərçivəsində keçirilən Urban Expo sərgisinə baxıblar. Leyla Əliyeva və Arzu Əliyeva Azərbaycanın, o cümlədən müxtəlif ölkələrin milli pavilyonlarında və stendlərində təqdim edilən layihələr və innovativ şəhərsalma həlləri ilə tanış olublar. Onlar ziyarətçilər və iştirakçılar ilə görüşərək xatirə şəkilləri çəkdiriblər. Azərbaycanın münaqişədən sonraki bərpa təcrübəsi şəhərsalma, infrastrukturun inkişafı və sıfırdan ağıllı yaşayış məkanlarının qurulması baxımından gələcəyin şəhər planlaşdırıcıları üçün mühüm dərslər təqdim edir. Bu barədə Euronewsun münaqişədən sonraki yenidən qurma təcrübəsi, gələcəyin şəhərlərini necə formalaşdıra bilər sərlövhəli reportajında bəhs olunur. Reportajda Prezident İlham Əliyevin BMT-nin Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası ilə bağlı Euronewsa müsahibəsindəki fikirlərinə yer verilib. Prezident İlham Əliyev Azərbaycanın işğaldan azad edilmiş ərazilərində həyata keçirilən geniş miqyaslı yenidən qurma proqramının beynəlxalq səviyyədə maraq doğurduğunu vurğulayıb. Azərbaycan prezidenti bildirib ki, əldə olunan təcrübə oxşar problemlərlə üzləşən digər ölkələr üçün də faydalı nümunə ola bilər. Onun sözlərinə görə, münaqişədən sonraki dövrdə bərpa prosesinin uğuru yalnız infrastrukturun yenilənməsi ilə deyil, insanların təhlükəsiz və dayanıqlı yaşayış şəraitinin təmin olunması ilə ölçülür. Dövlət başçısı vurğulayıb ki, Azərbaycan infrastrukturun, yaşayış məntəqələrinin və ağıllı icmaların yaradılmasına yönələn iri miqyaslı investisiyalar hesabına münaqişədən sonraki bərpa üzrə özünə məxsus model formalaşdırıb. Almatıda 1-ci Bakı Türkologiya Qurultayının irsi və 21-ci əsrdə Türk Dünyası adlı beynəlxalq elmi simpozium öz işinə başlayıb. Tədbir Türk xalqlarının elmi inkişafında mühüm mərhələ hesab olunan tarixi qurultayın 100 illiyinə həsr olunub. Forumun açılış mərasimində çıxış edən Türk Akademiyasının prezidenti Profesor Şahin Mustafayev vurğulayıb ki, 1926-cı ildə keçirilən 1-ci Bakı Türkologiya Qurultayı yalnız elmi toplantı deyil, həm də Türk dünyasının ziyalılarını ortaq mədəni irs, ortaq gələcək və Türk kimliyi ətrafında birləşdirən tarixi platforma olub. Simpozium çərçivəsində Türk Akademiyasının elmi nəşrləri, eləcə də Akademiya tərəfindən hazırlanmış
1-ci Türkiyologiya Qurultayının tarixini və irsini əks etdirən arxiv fotoşəkilləri və materiallarından ibarət xüsusi sərgi də təşkil olunub. Türkiyolojinin bir bilim dalı olarak bugünkü durumuyla ilgili, gelecek gelişme perspektifleriyle ilgili çok önemli fikirler masaya yatırılmış ve inanıyorum ki bu sempozyum hem Türkiyolojinin gelişmesi açısından hem Türk halklarının birliği, beraberliği açısından önemli bir katkıda bulunacaktır. Sərgidə təqdim olunan əsərlər arasında 6 türk dilində nəşr edilən 1926 Bakı Türkiyologiya Qurultayı albomu da yer alır. Nəşrdə tarixi qurultayın 131 nümayəndəsi haqqında məlumatlar təqdim olunur. Bundan əlavə, qurultayın tarixi kontekstini və əhəmiyyətini əks etdirən arxiv sənədləri əsasında hazırlanmış, rus və türk dillərində nəşr olunan 1926 Bakı Türkiyologiya Qurultayının arxiv sənədləri adlı kitab da iştirakçılara təqdim edilib. İldırım Musayev, Mətanət Əliyeva, Qazaxıstan, Astana. Bakı-Tbilisi-Bakı marşrutu üzrə bilet satışı başlayıb. Qısa müddətdə 1000-dən çox bilet satılıb. Bakıdan 400, Tbilisidən isə 500-dən artıq bilet satışı qeydə alınıb. Hazırda bilet alışına yüksək tələbat nəzərə alınaraq, Bakıdan yola düşəcək ilk qatara bir vaqon da əlavə edilib. Bu marşrut üzrə qatarlar Bakıdan mayın 25-də, Tbilisidən isə mayın 26-sında hərəkətə başlayacaq. Biletləri Azərbaycan Dəmir Yollarının rəsmi saytı, ADY mobil tətbiqi və dəmir yol kassalarından ala bilərsiniz. Bakı-Tbilisi-Bakı sərnişin qatarında Komfort, Komfort Plus və Lüks olmaqla 3 sinif üzrə xidmət göstəriləcək.